Son günlər gündəmi zəbt edən İsrail-Həmas münaqişəsi ilə bağlı maraqlı faktlar üzə çıxıb. Hücumun pərdəarxası məqamları və səsləndirilən iddialarla bağlı sujetimiz var. İzləyək. Heç kimin gözləmədiyi anda baş verən və getdikcə şiddətlənən İsrail-Həmas qarşıdurması beyinlərdə müxtəlif suallar yaradıb. İlk növbədə dünyanın adlı-sanlı kəşfiyyatına və yaxın şərqin ən güclü ordusuna sahib bir ölkəyə qəfil hücumun reallaşmasıdır. Dəmir günbəzi ilə tanınan İsrailin müdafiə sisteminin raketlərin öhdəsindən kifayət qədər gələ bilməməsi də təəccüb doğurub. Belə ki, 1973-cü ildə ərəblərlə baş verən müharibədən sonra İsrailin müdafiəsi ilk dəfədir ki, bu şəkildə pozulub. Ölkənin haqsızlığa yaxalanmasının başlıca səbəbi Həmasın hərbi planlarını gizli saxlamağı bacarması, ha belə İsraili döyüşmək istəmədiyinə inandırması olub. Əslində isə qruplaşmanın 2 ildir bu hücuma hazırlaşdığı deyilir. Təqaüddə olan polkovnik Cedric Layton CNN-ə müsahibəsində bildirib ki, yaraqlılar İsrailin kəşfiyyatını aldatmaq üçün texnoloji cihazlardan tamamilə imtina etməli olublar. Onlar telefonlardan imtina etməli, kuryerlər vasitəsilə xəbərləşməli, hətta daha primitiv vasitələrdən, üzbəüz görüşlərdən istifadə etməli olduqlarını bilirdilər. Buna görə də 19-cu əsr üsullarını əl atıblar. Bunu edərək İsraildən öz planlarını gizlətməyi bacarıblar. Onlar bu müddətdə çox səbirli davranıblar. Düşünürəm ki, onların hücumunu İsrail kəşfiyyatı üçün sürpriz edən əsas səbəb də məhz budur. Qruplaşma hazırlıq dövründə İsrailə özlərini müharibədən təngə gəlmiş kimi göstərməyə nail olublar. Xüsusilə də son aylarda hər hansı qarşıdurma və ya münaqişəyə hazır olmadığı təəssüratı yaradılıb. Bu müddətdə İsrail hətta iqtisadi dəstək məqsədi ilə Qəzza sakinləri üçün iş yerləri belə açıb. Həmasa yaxın mənbələr isə onun döyüşçülərinə vaxtaşırı təlimlər keçdiyi barədə məlumat açıqlayıblar. Həmçinin Həmasın hücumundan sonra İsraildə kəşfiyyat işlərinin daha da təkmilləşdirilməsinə ehtiyac duyulması ilə bağlı fikirlər səsləndirilir. Digər tərəfdən hücumun yəhudilərin dini bayramı zamanı baş verməsi də gözlənilməz olub. Ağ Evin Milli Təhlükəsizliyi üzrə müşaviri Jake Sullivan, Birləşmiş Ştatlar kəşfiyyatının da əvvəlcədən hücumdan xəbərdar olmadığını etiraf edib. Digər təəccüb doğuran məqam Həmasın İsrailə qarşı Amerika istehsalı silahlardan istifadə etməsidir. Ukrayna kəşfiyyatı bu məsələdə Rusiyanı günahlandırır. İddia edilir ki, Kreml Ukraynadakı döyüş meydanlarında ələ keçirdiyi qərb silahlarını Həmas qruplaşmasına verir. Bunda məqsəd Ukraynanın Həmasa kömək etdiyi imajını yaradaraq, onlara göstərilən beynəlxalq dəstəyi sarsıtmaqdır. Rusların planında növbəti addımın Ukrayna hərbçilərinin qərb silahlarını mütəmadi olaraq terrorçulara satması ilə bağlı saxta ittihamların yayılması olduğu bildirilir. Elə Rusiya Təhlükəsizlik Şurasının sədr müavini Dmitri Medvedev də yaydığı bəyanatda Ukrayna ilə Həmas arasında əlaqələrin olduğunu iddia edib. Onun sözlərinə görə Ukraynaya verilən silahlar İsrailə qarşı fəal şəkildə istifadə olunur. Ukrayna kəşfiyyatı isə Rusiya xüsusi xidmət orqanlarının öz iddialarını əsaslandırmaq üçün bu yaxınlarda Moskvaya qaçmış Ukrayna sərhəd xidmətinin əməkdaşı, vətən xaini baş leytenant Ruslan Sirovyenin açıqlamalarından istifadə etmək niyyəti ilə bağlı məlumat yayıb. Digər tərəfdən Həmasın İsrailə qarşı istifadə etdiyi Amerika istehsalı silahların, Birləşmiş Ştatların Əfqanistanda tərk etdiyi silahlar ola biləcəyi ilə bağlı ehtimallar da var. Birləşmiş Ştatlar Konqresində məsələ ilə bağlı araşdırma aparılması tələbi irəli sürülüb. Bildirilib ki, bu işdə İsraillə birlikdə çalışmalı Həmasın istifadə etdiyi silahların seriya nömrələrini təqib etməlidirlər.